ağrılı, acılı, həsrətlə dolu. 2 il geridə qaldı, ay Rüstəm. 730 gün, hər gün eyni şey. Ürəyimdə kədər, gözlərimdə qəm. Aradan keçsə də uzun bir zaman, hələ də yolunu gözləyir anam. Qəhrəman qardaşım, şəhid qardaşım, soyuq məzarına özüm qurbanam. Bir zaman gələrdin məni görməyə, oturub səninlə deyib gülərdik. İndi biz gəlmişik səni görməyə, amma ki evə yox, məzara gəldik. Çətindir məzarın önündə durub, ruhuna Fatiha deyim ay Rüstəm. 19 yaşında kəfən geyindim, görmədim bəy üçün geyim ay Rüstəm. Görmədim bəy üçün geyim ay Rüstəm.